Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Çexiyanın Ədliyyə Naziri Pavel Blazek Gürcüstan vətəndaşı olan kriminal avtoritet Polat Ömərovun Amerika Birleşmiş Ştatlara ekstrasiyasiya edilməsi haqqında əmr imzalayıb. Oxu24.com xəbər verir ki, bunu Çexiyanın Pravo qəzeti yazıb. Əslən Azərbaycanlı olan Polat Ömərovun yaxın bir neçə gün ərzində ekstrasiya prosesi həyata keçirilməlidir. Barəsində beynəlxalq axtarış qərarı olan kriminal avtoritet yanvar ayında Çexiyada saxlanılıb və o vaxtdan həbsdədir. Polat Ömərovun həbsindən az sonra məlum olub ki, Amerika Birleşmiş Ştatlar prokurorları Şərqi Avropadan olan və İran hakimiyyəti ilə əlaqəli olan 3 kriminal avtoriteti ABŞ-da yaşayan İranlı jurnalist və hüquq müdafiəçisi Məsih Əlindan qətlinin planlaşdırmaqda ittiham edib. Praqa Şəhər Məhkəməsi mayın sonunda Polat Ömərovun ABŞ-a, o cümlədən Gürcüstan və Qazaxıstana ekstrasiyasiyası oluna biləcəyinə dair qərar çıxarıb. Bu ölkələr də onun cinayət məsuliyyətinə cəlb olunması üçün Çexiyadan ekstradasiyasının tələb ediblər. Çexiya mətbuatı yazır ki, Polat Ömərov Rusiya və Ukraynadakı Azərbaycanlı icmalarına qarşı terror törədən mütəşəkkil cinayətkar qrupa rəhbərlik edib.